Məhv edir get-getə sənsizliyimin dərdi məni Məcnunum həsrəti nəfsanəyə döndərdi məni Mən cinayət şara eşq üstə həyat qişəsdi Və sərəncamını məndən ayırıb verdi məni Rahib təqdim Məni sərxoş edən şərab deyil ki Cavabın axtaran suallarımdır Şərab suallarıma cavab deyil ki Mənə qaytarılan xəyallarımdır İndi de sevgidir, içkidir haram Yenə bunun əldən güldürməyi var İçkidən ölməyib hələ ki bir adam Amma ki sevginin öldürməyi var Gülüzüm gülmürüzüm qar edib gündüzümü Edirəm mən də şikayət gecələr pəncərənə Tərləmiş pəncərəm şüşəsinə elmin yazıram Pozuram olmaya minnət gecələr pəncərənə Sən yatırsan alıram mətrini mən pəncərədən Sanki Allah verir hikmət gecələr pəncərənə Bir dənə yar ürəyindən mən görmək etsə Bax günən olmasa zəhmət gecələr pəncərənə Xəyanət nədir, heç bilməmişəm, bilməyəcəm Çünki qəlbimdə məhəbbət sözü, dostluq sözü var O qədər deyilə ki, sözlər zarafatla deyilir Zarafat etmirəm, hər bir yalanın bir düzü var Deykən il ağlama, hər bir gecənin gündüzü var Hələ tam ölməz, ümit sönmüş, ocağın közü var Çoxu haqqın adı ilə edir haqsızlığını Amma hər yerdən haqqın adı yoxdur, özü var Necə vursun axı çəksimdə ürək sənsizdir Bilirəm gəlməyəcəksən gələcəksən sizdir Dedim ey badi səba bir kəram ehtiyarı gətir Getdi qayıdıb geri boş gəldi ki ləy sənsizdir Qeybə çıxdın hara getdin necə getdin nə bilim Kimi gördüm demədi tərxif ələy sənsizdir Məni tənha görən əsrət mənə meydan oxuyur Nərə badır qalıb aşıq belə tək sənsizdir Rahib təqdim Zəkir yaxşını dünya pisi incitmir axı Belə dünyada mənim ömrümü qan etmir axı Pul üçün hər günümüzdəndi bir aprel gününə Çox bir aprellər ötür gəl ki yalan bitmir axı Çəkdilər qəlbimizə dax səsimiz də çıxmadı Etdilər sinəmizi çap dax səsimiz də çıxmadı Tərəzi əl gözüdü seylədilər əl gözünə Etdilər tərəziyə barmaq səsimiz də çıxmadı